Hər kəsə salam. Güvənin ayın 23-ündə, yəni dekabrın 23-ü keçirdiyi sınav imtahanının 11-ci sinif A variantı suallarına baxırıq. Birinci sual. Aşağıdakılardan hansılar irrasional ədədlərdir? Burada düzgün cavab dövrü olmayan sonsuz onluq kəsirlər və kvadratı sadə ədədə bərabər olan ədədlərdir. Yəni dövrü olan sonsuz onluq kəsirlər irrasional ədəd deyil. Bir də kvadratı tək ədədə bərabər olan ədədlər irrasional ədəd deyil. Düzgün olan dövrü olmayan sonsuz onluq kəsirlər, bir də kvadratı sadə ədədə bərabər olan ədədlər. Yəni düzgün cavab 2-4. 2. N natural ədəd olarsa, x böyük bərabərdir, n-dən kiçikdir bərabərdir, n plus 9 şərtini ödəyən neçə cüt ədəd var? Mən burada n-ə 1 vermişəm birinci halda. Onda x böyük bərabərdir, 1-dən kiçik 10 olur. Bunu ödəyən 2, 4, 6, 8, 10-dur. 2 qoyanda da 2, 4, 6, 8, 10 olar. Yenə 3 qoyanda 4, 6, 8, 10, 12 olur. Hər iki halda, yəni burada n, burada cüt ədədlərin sayı 5 dən olur həmişə. Yəni n-ə 1, 2, 3, 4 də versək yenə ödəyən, bunu ödəyən deməli 5 dənə cüt ədəd olur. Deməli, bu şərti ödəyən. 3. A və B-nin tam ədədləri üçün A kiçikdir modul A-dan və B modul B olduqda, A ədədinin, B bərabərdir modul B olduqda, A ədədinin ən böyük qiyməti ilə B ədədinin ən kiçik qiymətini cəmi tapın. Deməli, A burada kiçikdirsə modul A-dan. Deməli, A ədədinin özü ədədin moduluna kiçikdirsə ədəd 0-dır. Yəni, A 0-dan kiçikdir. B də modul B-yə bərabərdirsə, onda B burada 0-dan böyük bərabərdir. Yəni, müsbət ədəddir. Onda A 0-dan kiçikdir, B də 0-dan böyük bərabərdir. A-nın deyir ən böyük qiyməti, onda A 0-dan kiçik bərabərsə ən böyük qiyməti mənfi 1-dir. B-nin ən kiçik qiyməti də 0-dır. Cəmini istəyir mənfi 1. 3 tərəfinin uzunluqları cəmi 24 cm olan rombun perimetrini tapın. 3A 24, A 8-dirsə, perimetr 4A, rombun tərəfləri bərabərdir axı, ona görə 3A 24 yaza bilərəm. A-nı 8 tapdım, P də 4A-dır, yəni 4 misli tərəfinin, o da 32. 5-ci sual, 3-də 1 üstə gəl, 7-də 1 üstə gəl, 63-də 5 üstə gəl, 99-da 5-i hesablamaq lazımdır. Mən 3, 7, 63-ü bir qruplaşdırıb, bir ortaq məxrəzi gətirəm. Bunlar da 63 olduğuna görə. Bura 21, bura 9 düşər, burada 1. Onda bu olar, deməli, sadələşdirsəm, olar 63-də 35, üstə gələk 99-da 5. Bunu 7-yə ixtisar aparsam, bu olar 9-da 5 üstə gəl, 99-da deməli 5. Burada 99-dur, bura 11 düşər, burada olar 99-da 60, o da olar 33-də 20. Sonra 6-cı sual, 2,6 faizi ədədlə ifadə edin, 100-ə bölürəm, cavab olur 0,1026. Şəkildə ölçüləri 2x plus 6 metr və x plus 6 metr olan deməli, düzbucaqlı və onun daxilində ölçüləri 2x metr və x metr olan düzbucaqlı verilib. Bu düzbucaqlının arasında ştrixlənmiş hissənin sahəsi, deməli, 108 cm kvadrat olarsa, kiçik düzbucaqlının sahəsini tapın, deyir. Onda mən böyük düzbucaqlının sahəsindən bu kiçik düzbucaqlının sahəsini çıxsam, bu mənə ilə arada olan bu ştrixlənmiş sahəni verir. Böyük düz bucaqlının sahəsi 2x plus 6 vurar x plus 6-dır. Kiçiyin də sahəsi 2x vur x, yəni x kvadratdır. Onda bərabər də olur 108-ə. Bunu həll eləyirəm, sadələşdirsəm, x-i 4 tapıram. X 4-dürsə, onda 2x 8-dir. X 4 olduğuna görə 2x 8-dir. Onda da olur, onda kiçik düz bucaqlının sahəsi olur 4 vurar 8, cavab olur 32. 8. Bir qab yarısı su ilə dolu olarkən A qramdır. Sonra deyir ki, tamamilə su ilə dolu olarkən B qramdır. Boş qabın kütləsini A və B ilə ifadə edin. Bir qabın yarısı su ilə doludursa tam dolarkən, yarısına A-dırsa tam olarsa bu 2A-dır. Su ilə dolu olan B-dir. Onda 2A-dan B-ni çıxsam elə mənə boş qabın kütləsini verər. Tərəfi 8 və hündürlüyü 6 olan rombun sahəsini hesablayın. 8 vuraq elə 6, 48. 10. Belə bir bərabərsizlik verilib, x çıxaq 3, deməli, vuraq x çıxı 2-nin mürtəzə kvadratı böl 5x, kiçikdir bərabərdir 0-dan, deyir, bu bərabərsizliyi həll edək. Bunun sıfırlarını tapsam, bu 3-dür, 2-dir, bir də 0-dır. Ədəd oxunda qeyd edirəm, amma 0 bu, deməli, götürürsəd, amma burada bu bərabərlik şərti olmasına baxmayaraq, məxrəzi 0 edilədiyinə görə daxil deyil intervala. 2-3. 3-dən bu yana qiymət versəm müsbət, burada 2 ilə 3 arasında bu mənfi. Burada bu 2-nin başında kvadrat var, yəni bu x çıx 2-nin başında kvadrat olduğuna görə biz də bilirik ki, bərabərsizlikdə kvadratda işarə saxlayır da, yəni sağda işarə nədirsə, solda da olur. Bura mənfidirsə, bura mənfi olur, burada müsbət olur. Deməli, mənə 0-dan kiçik bərabər interval lazımdır, onda olur 0-dan 3-ə qədər. 11. 3x plus 5 kiçikdir x plus 7 bərabərsizliyi natural həllərin sayını tapın.
Buradan x'i bu yana, 5'i bu yana keçirsəm, x kiçikdir 6'dan. Bu da 1, 2, 3, 4, 5'dir. Natural əllərin sayı 5. 11-ci sual bu qədər. Keçəyin növbəti. Deməli, 12-ci suala. 12-ci sualda deyir, şəkildə tərəzilər tarazlıqdadır. Üçbucaq cisminin kütləsi 1 kilogram. Və 0, bu 0x'da belə yumru cisminin kütləsini tapın. Deməli, burada tərəziyə baxsaq, bunun 3 gözündə yumru var. Deməli, 2 dənə kvadrat var. Burada da 1 dənə üçbucaq var. Mən yumruya x, buna kvadrat demişəm. Bu kvadrata y demişəm. Onda birinci bunun üçün tərəzilikdədirsə, onda 3x bərabərdir. 1 üçbucaq var deyə 1 üstə gələk. Bu kvadrata da y demişəm. 2y. Eyni şərti də burada. Burada 2 dənə üçbucaq var. Burada 2 üstə gələk. 2 dənə yumru var. 2x. 2 dənə kvadrat var. 2y. Üstə gələk 1 dənə yumru x. Bunu bu tərəfə keçirsəm, kvadrat tənliyi alıram. Tərəf-tərəfə çıxsam, 2x 3 olar, x də 1,5 olar. 13 ABC 3 bucağında AB 7-dir. AD, demək, BD 6, AD 5, CD 2 olarsa, SAD C. Bax, buranın bu ştrixlənmişdir orada şəkildə. Demək, bu, bunun sahəsini istəyir. Onda mən, bax, ABD 3 bucağına gəlin, baxaq. Bu ABD 3 bucağının 3 tərəfi də var məndə. 6 var, 7 var, 5 var. Mən bunu her ona görə tapıram. Her onu bilmək üçün yarım perimetr tapmalıyam, o 9-dur. Onda S-i tapıram 6 kök 6 6. Eyni zamanda bu ABD-nin sahəsinin başqa nə idi? Tərəf və tərəfə çəkilən hündürlüyün yarısı deyil. Mən buradan bir dənə hündürlük çəkirəm AK. Onda olur 2 də 1 AK vur BD, tərəf və tərəfə çəkilən hündürlüyün yarısı. Bərabər olur bu S-ə də, yenə də sahə 6 kök 6 6-ya. AK-nı tapıram 2 kök 6 6-ya. Amma məndən ADC üçbucağını soruşur. Bu ADC üçbucağına şəkildə baxsaq, bu kör bucaqlı üçbucaqdır və bunun A təpəsindən çəkilən hündürlüyü bu çölə düşdüyünə görə onda bu üçbucağın sahəsi olur 2 də 1 AK vuraq DC, o da olur 2-də 1 vuraq 2 kök 6, 6 vur 2. Cavab olar 2 kök 6-da 6. Deməli, bu oldu belə. 13 bu qədər. 14. Bir daxili bucağı 156 dərəcə olan düzgün çox bucağın tərəfin sayı. Düstur 180 vuraq N minus 2 bölü N-dir. 156-ya bərabərdir. Sadələşdirmə yaparsaq N 15 taparıq. A-nın hansı qiymətində AX plus 2 bərabərdir 6X plus 3 xətti tənliyinin həlli yoxdur. X 6X-i bu yana gətmişəm. 2-ni o yana aparmışam. X ortaq vuruq çıxartmışam. Bərabərdir 1-ə. Buradan x-i tapanda 1 bölək a minus 6 olur. Bunun həlli olmaması üçün a gərək 6 olur. Niyə? Çünki a 6 olanda məxrəc 0 olur. 16. 70 dərəcəli mərkəzi bucağın söykəndiyi qövsə söykənən daxilə çəkilmiş bucaq neçə dərəcədir? Bu mənim, bax, mərkəzi bucağım. Bunun da 70 dərəcədir. Bu da, mərkəzi bucaq söykəndiyi qövsün dərəcə üstünə bərabərdir. Onda bu qövsdə 70-dir. Bu qövsə söykənən daxilə çəkilmiş bucağı istəyir. Biz də bilirik ki, daxilə çəkilmiş bucaq, yəni bax bura, söykəndiyi qövsün yarısıdır. 70 bölü 2 cavab olur 35 dərəcə. 17, 10 üstü 10 ədədi, 5 üstü 10 ədədinin neçə mislidir? Bunu buna bölmək lazımdır. Onu yazıram 2 vur 5 üstü 10. Deməli, bu hasilin qüvvətidir. Burada 5 üstü 10-lar ixtisar düşər. Buradan da 2 üstü 10 və yaxud da 1024. Yəni, 1024 mislidir. 18, uyğunluğu müəyyən eləmək lazımdır. Birincidə x kvadrat plus 4x plus 4, böyükdür 0-dan. Buna diqqətlə baxsaq, burada 3 dənə bərabərsizliyi verir, üçü də eynidir da, yəni. Burada birinci, burası işarələr fərqlidir. Buradan bu x plus 2-nin mörtəzə kvadratı böyükdür 0-dan. Bu, deməli, x-in bir dənə mənfi 2 qiymətindən başqa bütün qiymətlərdə doğrudur. Yəni, x-in yerinə nə yazırsınız, yazın. Bu ifadə 0-dan böyük olur, bir dənə mənfi 2 istisna. Niyə? Mənfi 2 qoyanda bu 0 olur, bu da 0, 0-dan böyük deyil. Ona görə bunun həlli olur, mənfi sonsuzluqdan mənfi 2, birləşmə mənfi 2, müsbət sonsuzluq. Bu da A bəndində uyğundur, A bəndində verilib. Daha sonra, yəni 1A. 2-də də yenə eyni şeydir. Burada kiçikdir, bərabərdir, sıfırdır. Bu ifadə heç vaxt sıfırdan kiçik ola bilməz, axı cüt dərəcədəndir qüvvəti. Amma bir dənə sıfıra bərabər olan şərti var. Onda dedik, hansıdır? Bayaq dedik, mənfi 2 olan. Mənfi 2-də. Mənfi 2-də bu ifadə sıfıra bərabərdir. Yəni, bizim bərabərsinin yeganə həlli var. O da x bərabərdir, mənfi 2 olandadır. Üçüncüdə də eyni bərabərsizlik verilib yenə. Bu, yenə x plus 2-nin mörtəzə kvadrat kiçik 0-dan. Bunun da həlli yoxdur. Boş çoxluqdur, yəni həlli yoxdur. Yəni, bu kvadrat heç vaxt 0-dan kiçik ola bilməz. Sonra 19-cu suala, 18 bu qədər, 19-cu suala gəlin baxalım. 19-cu sualda deyir ki, 3 vuraq, burada bu mörtəzə səhvən düşüb. 2-də 1 vuraq a kvadrat b-nin kubu. Yəni mörtəzə yalnız buna aid. Bu 2-də 1 a kvadrat b-nin kubuna. Vuraq 3-də 4 b. Bir hədisinin standart şəkildə yazılışında əmsalı qüvvətin neçə faizidir? Yazdıq, sadələşdirək. Bunu 3 vuraq, bunun kubu olur 8-də 1. A üstü 6 b kubu. Vuraq 3-də 4 b. Bunda, deməli, 3 ilə 3 ixtisar düşər, 8 ilə 4 kesə burada 2 qalar. Yəni, 2-də 1, A üstü 6, bu da B üstü 4. Bu, bir hədlinin əmsalı 2-də 1-dir. Qüvvəti də bu ikisinin cəmidə, yəni 10-dur. 2-də 1 bölü 10, vur 100. Neçə faiz olduğunu tapmaq üçün cavab 5.
20 duzluq faizi 15% olan 60 kg məhlula 3 kg duz və 12 kg su əlavə olunarsa duzluq faizi nə qədər olar? Bax, bu məhlul məsələlərinə aid, gəlin bir dənə üsul deyim. Bu həm kimya məsələlərində sizin birinci qruplara köməyinə gələ bilər, həm də bu faiz məsələlərində. Bu məhlul məsələlərin dənə həll yolu. Baxın. Həmişə faiz deyəndə faizi yuxarıda yazın. 15% 60 kilo demir, kilogramı aşağıya. 60 kilo 15%-dir. Üstə gələk, duz deyirsə onu 100% götürün. Su deyirsə 0%. Yəni 3 kilo 100%-dir, 12% həmişə bu belədir. Yəni suyu deyəndə 0% götürün, duzu deyəndə 100%. 100 3 kiloda 100%, 12-də 0%. Bərabərdir deyir, neçə faizi nə qədər olar? X faiz. Aşağılarda toplayın. 6 üstə gəl, 3 üstə gəl 12 bərabərdir 75-ə. Daha sonra necə həll edirik? Bax bunu buna vururuq. 60-ı 15-ə 900. 3-ü 300-ə 300. Bu 0-dır, bu heç. 75-i x-ə 75x. 75x bərabərdir 1200, x bərabərdir 16. Yəni duzluq faizi 16-dır. Bu üsul həmişə doğrudur. Yəni istifadə eləyin. Kimyada da deyər belə faiz məsələlərində. Yenə deyirəm, faiz yuxarıya, kilogramı aşağıya. Duz deyəndə 100%, su deyəndə 0% götürün. Aşağıda deməli toplanılır bunlar 63, 12. Yuxarıda da faizin yeni göstəricisini soruşur, o da x-dir. 21. Cəmi 86 olan iki ardıcıl cüt natural ədadin deyir, əkobunu tap. Aha, biri n-dirsə, ardıcıl cüt deyirsə, o biri n plus 2-dir. Onda bunun cəmi 86-dır, n-i 42 tapıram. Onda ədədim, biri 42-dir, o biri də 44-dür. Ayırmışam, əkob 924. 22. 2x kvadrat çıxaq, 7x plus 3 bərabər 0 tənliyin kökləri x1 və x2-dir. Olarsa, deməli, kökləri x1 plus 1 və x2 plus 1 olan tənlik qurmaq tələb olunur. Deməli, bu tənliyimin kökləri 3 ilə 2-də 1 və ya 0,10-da 5-dir. Onda x1 plus 1 deyirsə, onda axtarılan tənliyin 1 kökü 4-dür. O biri də x2 plus 1 dediyinə görə 1,5-dir. Tənliyin kökləri cəmi 5,5, hasili də 6. Viyetə görə, onda x kvadrat çıxaq 5,5x, üstə gəl 6 bərabər 0. Axtarılan tənliyik budur. 23. Diaqonalı yan tərəfinə perpendikulyar olan bərabər yanlı trapesiyanın kör bucaq təpəsində çəkilmiş hündürlüyü trapesiyanın böyük oturacağının uzunluqları 9 və 16 olan iki hissəyə ayırır. Trapesiyanın perimetrini tapmaq tələb olunur. Gəlin baxaq. Bax, bu bizim trapesiyamız. Elə, bu bizim deməli diaqonalımızdır və tərəfimizə perpendikulyardır. Aha. Və bu kör bucaq təpəsindən hündürlük çəkilib, buradan bura 9-dur, bax, buradan bura da 16-dır. Bu bərabər yanlıdır deyə, mən buradan bir dənə də hündürlük çəksəm, bu bərabərdir, bax, bu hissələr bərabər olur. Bura 9-dursa, bura da 9-dur. Buradan bura 16 olması üçün, deməli, bura 7 olmalıdır da. Bura 7-dirsə, onda bu kiçik oturacaq da 7 olur. Kiçik oturacağı 7 tapsaq, onda, deməli, kiçik oturacaq 7-dirsə, aha, kiçik oturacaq 7 tapdıq, böyük oturacaq da var da bizdə 25-dir. Aha, buradan da bir dənə hündürlük çəkmiş yaxıb. Bu hündürlük H-dır da və bu düzbucaqlı üç bucaqdır, bax burada yaranan bu düzbucaqlı üç bucaqdır. Bu H-ın kvadratı, bu ayırdığı hissələr var, əvvəlcə ayırdığı 9 ilə 16, H-ın kvadratı 9 vura 16-ya bərabərdir. Onda H-ı buradan tapıram 12, H 12-dirsə, onda bura 12-dir. Aysa, mən bura L demişəm, bu yan tərəfə. Buranı da tapmaq üçün bu düz bucaqlı üç bucağa görə 81 üstə gəlir 144, 225, o da 15. Buranı tapdım 15, onda bərabər yanlı olduğuna görə burada 15-dir. Onda perimetr 15 üstə gəlir 15, üstə gəlir 7, üstə gəlir 25. Cavab edir 62. 24 katetləri 7-24 olan düz bucaqlı üç bucağın daxilinə çəkilmiş çevrənin radiusunu tapın. Orada 7-24, bu da L bunun hipotenuzu olsa, bunu tapıram 25. R-də 7 üstə gəlir 24 çıx 25 bölü 2-dir, cavab düşdü. 25-də belə bir ifadə verilib və bu ifadəni sadələşdirmək lazımdır. Baxın, burada deməli x plus 2-nin mörtərizə kvadratı vuraq, x kvadrat çıx 2, x plus 4-ün mörtərizə kvadratıdır. Mən bunu bir mörtərizəyə salıb başına kvadrat yaza bilərəm də, bu hasilin qüvvəti tətbiq eləsəm, yenə eyni bunu alıram. Bunu yazmaqda məqsədim nədir? Bu mənə bu a kubu üstə gəl b kubunun açılışını verir. Yəni x kubu plus 8-in bu açılışıdır. Bunu da vurub açıram. Deməli, bax, bunu da bu oldu x kubu plus 8. Aha, bax, bunu da vurub açsam, alıram. X üstü 6, elə, üstə gəl 10x kubu, üstə gəl 6x kubu plus 60. Bu oldu, deməli, x kubu plus 8-in mörtərizə kvadratı. Bunu da sadələşdirirsəm, alıram bunu. Bunu A üstə gəl, B-nin mörtərizə kvadratı kimi açsam, birincinin kvadratı x üstə 6, bundan bunun hasilini 2 misli, bunun kvadratı. Bunu da mənfi ilə açanda işarələr əksinə dəyişir. Burada fikir verirsək, islah olunanlar var, x üstə 6 ilə x üstə 6, 16x kubundan 16x kubu. 64-dən də 60 çıxıram, cavab 4. Bugünlük bu qədər. Diqqətinizə görə çox sağ olun. Videonu bəyənməyi, paylaşmağı və kanala abunə olmağı unutmayın.